Xırdalan dairəsindən Baş Dövlət Yol Polisi İdarəsinə, yəni Respublika qayısına yaxın belə bir əla 4 otaqlı həyət evi çəkib göstərirəm. Tam təmirli formada təhvil verilir. İki yanaşı evdir. Hər ikisi eyni qiymətdən tam təmirli formada təhvil verilir. Qapısının ağzında kimi asfalt yoldur. İzləmədə qalın, görünüşünü mən sizə göstərəcəm. Baxın, burada belə bir besetka hissəsi mövcuddur. Hər bir bütün əksi işlər bir mənalı tamamlanır. Qazın, suyun, işığın fasiləsi olduğu bir ərazidə mərkəz kanalizasiya var. Evin və torpağın çıxarışı kupçası var. Birinci və ikinci mərtəbə monolit betondur, dəyərli dostlar. Və ümumi ikinci mərtəbənin yekununda beton kəmər atılıb. Tam təmirli formada təhvil verilir. Girişdə sağda belə bir zal hissə yerləşir. Görürsünüz, döşəmə betondur. Qeyd etdiyim kimi birinci və ikinci mərtəbə monolit betondur. Divar kağızlarının işlənməsi qalır. Burada belə bir mətbəx sahəsi yerləşir, hörmətli dostlar. Burada ilk mərtəbənin sanitar qovşağı. Qoşa qaşla tikilib əvvəldən axıracan cüt kubikli. Kollektor sistemi də burada yığılıb. Pilləkən də tam təmirli. Bütün əksi işlər bir mənalı tamamlanır. Respublika qayısında Baş Dövlət Yol Polisi İdarəsi Xırdalan dairəsinə yaxın bir ərazidə, Masazır ərazisi, Cantəpə. Deməli, qayə ilə arası 200-300 metrdir, hörmətli dostlar. İkinci mərtəbə qalxırıq burada. Mən sizə bu hissənin sanitar qovşağını göstərim. Belə bir sanitar qovşaq qaranlıqda görünmədi yaxşı. Görürsünüz, mərtəbə arası da monolit betondur, hörmətli dostlar. İki balkonlu evlər, iki ədəd əkiz evdir. Burada növbəti belə bir yataq otağı, hər otağa kondisioner və televizion xətti çəkilib. Burada belə bir ailə üçün nəzərdə tutulmuş böyük yataq otağı. Burada mən sizə göstərim mənzərəni. Bax, bu binalar ki görürsünüz. Bu binalar qayının yanındakı binalardır. Xırdalan dairəsində Binəqədi tərəfə hərəkət etdikdə. Bu da şəhər mənzərəsi. Görürsünüz, Heydər Məscidi, Heydər Əliyev prospekti və sair və ilaxır. Əzbəyevə kimi, deməli, görüntü panoramadadır. Mənzərəsi var. Qapısının ağzına kimi də asfalt yoldur, dəyərli dostlar. Sonuncu otağı mən sizə göstərim. Qeyd etdiyim kimi qiymət tam təmirli formada 125 min manatdır və endirim nəzərdə tutulub. Evin və torpağın çıxarışı kupçası var. Alt üstü 150 kvadrat metr sahəyə malikdir, dəyərli dostlar. Tam təmirli formada təhvil verilir. Əlaqə nömrəsi 077 744 36 33. Sağ olun, hələlik.